Artıq bir neçə ildir ki, 9 noyabr Azərbaycan Respublikasının Dövlət Bayrağı günü münasibəti ilə bayram ərəfəsində ölkəmizdə möhtəşəm bayraq yürüşləri keçirilir. Təhsil və Müdafiə Nazirliklərinin birgə təşkilatçılığı ilə növbəti belə yürüş noyabrın 6-sında Füzuli rayonunun Horadiz şəhərində baş tutub. Kimindən artıq insanın iştirak etdiyi yürüş Horadiz şəhərindəki Heydər Əliyev mərkəzində Ulu Öndərin abidəsinin ziyarəti ilə başlayıb. Hava yağışlı olsa da minlərlə insan böyük qürurla yürüşə qatılıb. Uzun məsafəni qət etdikdən sonra bayraq meydanına çatıblar. Əlində bayraq olan hər kəs onun müqəddəsliyini hiss edirdi. Yürüşümüzü edəcəyik və bayrağımızı Xan kəndində, Şuşada dalğalandıracaq. Bir daha bayrağımız mübarək olsun. Bayrağımız mübarək olsun. Ümmətimiz sağ olsun. Təhsil Nazirinin müavini Fürüdin Qurbanov üç rəngli bayrağın Azərbaycan dövlətinin müqəddəs rəmzlərindən biri və bu il 100-cü il dönümü qeyd edilən Azərbaycan Xalq Cümhuriyyətinin yadigarı olduğunu vurgulayıb. Daha sonra çıxış edənlər cəbhə bölgəsində belə tədbirin keçirilməsinin gənclərdə bayraq sevgisini daha da artıracağını vurgulayıblar. Sonra əskərlər döyüş hazırlığı səviyyəsini nümayiş etdiriblər. Şagirdlər tərəfindən bayrağımız haqqında mahnılar ifa olunub. Bu çox gözəl bir ənənədir ki, Təhsil Nazirliyi illərdən bəri hər il bir rayondur. Məsələn, əvvəl Bakı şəhərində bayraq yürüşü keçirildi, Tərtər rayonunda bayraq yürüşü keçirildi. Bu gün Füzulidə keçirilir. Bu millətin xalqın müqəddəs dəyərlərinə verilən qiymət, bayrağın nə olduğunu təbliğ eləmək, aşılamaq və onu müqəddəsləşdirmək üçün görülən çox gözəl bir tədbirdir. Çox böyük ruh yüksəkliyi var gənclərdə, xüsusilə hərbi hissənin əskər və zabitləri iştirak eləyir. Biz onlarda da çox yüksək ruh yüksəkliyi ilə, ruh yüksəkliyinin şahidi olduq. Görüş onu göstərir ki, xalqın məktəblisindən tutmuş zabitinə qədər, əskərinə qədər hər biri Azərbaycanın dövlət bayrağını əlinə almaqla Azərbaycan torpaqlarını azad etməyə hazırdır. Bayraq yürüşünün keçirilməsində əsas məqsəd milli atributlarımızın təbliği, gənclər arasında vətənpərvərlik hissinin və milli mənəvi dəyərlərin aşılanması olub.